Lənkəran şəhərində könül rahatlığı ilə təriflədiyim nadir binalardan biri. Lənkəran şəhərinin mərkəzində Ağ Çiçəyin mağazasının arxasında yerləşən bu möhtəşəm binanı ona görə rahat tərifləyə bilirəm ki, özüm də bu binada yaşayıram. Binanın mənfi, müsbət cəhətlərini yaxşı bilirəm. Təbii ki, bütün binalarda mənfi və müsbət cəhətlər var, amma bu binanın yeganə mənfi cəhəti onun qarşısında geniş parkinginin olmaması idi. Artıq bu problem də aradan qaldırılır və binanın qarşısında ən azı 100 avtomobillik dayanacaq inşa edilir. Həmin bu binada, binanın 7-ci mərtəbəsində gördüyünüz bu möhtəşəm panoramaya sahib olan bir mənzili dostlar satışa çıxarırıq. Ümumi sahəsi 78 kvadratdan ibarət olan bu mənzilin bir çox ağır işləri görülüb. Gəlin baxaq. Gəlin baxaq dostlar. Bölgülər aparılmayıb. Bölgülər aparılmayıb. Yəni burada otaq bölgüsünü siz özünüz bildiyiniz kimi aparacaqsınız. 2 dənə belə mənzilimiz var burada. İkisi də 78 kvadratdan ibarətdir. Mənzilin pəncərələri Xəzər dənizinə açılır. Bir dənə gəlin buradan baxın. Baxın, burada katlavan qazılıb, görürsünüz. Binanın qarşısında qeyd elədim ki, görürsünüz, bu katlavan qazılıb. Burada ən azı 100 avtomobillik dayanacaq inşa ediləcək. Baxın, bölgülər aparılmayıb, amma suvaq vurulub, isti döşəmə çəkilib, isti döşəmənin üstündən styaşka deyirik də, styaşka verilib. Bura sanitar qovşağı ərazisidir. Santexnika işləri hamısı, baxın, görülüb. Ən yüksək səviyyədə santexnika işləri, gizli sifon quraşdırılıb. Baxın, bütün borular çəkilib, hazırdır. Qaldı bir dənə təmir işləri. Bu mənzilin qiyməti hər kvadratı üçün 1500 manat hesablanıb. Bir daha deyirəm, 78 kvadratı 1500 manatdan hesablayın. Nə qədər eləyir? Əlaqə saxlayın. Telefon nömrəmiz 050 321 45 02. Əldən vermə, dədə balası.